Tülkü ve qarğanın nağılı. Bir gün balaca bir qarğa dimdiyində bir parça pendirlə uçurdu. Uçdu, gəlib hündür bir ağacın budağına qondu. Qarğa çox sevinirdi. Çünki tapdığı pendir çox dadlı görünürdü. Elə bu vaxt oradan bir tülkü keçirdi. Tülkü pendiri görən kimi dayandı və düşündü: bu pendiri necə alım? Tülkü yavaş-yavaş ağacın altına gəldi və şirin səslə dedi: "Ay qarğa xanım, sən nə qədər gözəlsən. Sənin tüklərin necə də parlayır. Sən meşənin ən gözəl quşusan." Qarğa bu sözləri eşitdi, xoşu gəldi. Biraz da lovğalandı. Tülkü yenə dedi: "Səsin də çox gözəldir deyirlər. Bir qade eşidim." Qarğa bunu eşidən kimi ağzını açdı. Qa! Amma pendiri dimdiyindən düşdü. Tülkü dərhal pendiri götürüb qaçdı. Gedə-gedə də dedi: "Kimsə səni çox tərifləyirsə, həmişə ona inanma." Qarğa isə peşman oldu. Bundan nə anlayırıq əziz uşaqlar? Yalana inanıb lovğalanmaq olmaz. Gözəl körpələr, əziz valideynlər, kanalımıza abunə olub bizə dəstək olmağı unutmayın. Siz bizim üçün çox əzizsiniz.